Uzaq şərqdə yarımada, Cənubi Koreya. Seul. Gördüyünüz bu stansiya metro stansiyasıdır. Deyilənlərə görə 1899-cu ildə Seul şəhəri ilə İnçon şəhəri arasında ilk açılan metrodur ki, bu gün də insanlar ondan istifadə edir. Seul və İnçon metropoliteni bir-biri ilə bağlıdır. Buna baxmayaraq, İnçon Koreyanın şəhərləri arasında ən vacib olan müstəqil inzibati vahid ərazidir. Metro şəhərlər arası əlaqə yaradan və insanlara xidmət göstərən ən fəal nəqliyyat vasitəsidir. Metro stansiyalarda insanların təhlükəsizliyini təmin etmək üçün hər cür mükəmməl şərait yaradılmışdır. Cənubi Koreya Respublikasının paytaxtı və ən böyük şəhəri Seuldur. Bu dəfə biz yolumuzu bu şəhərə salmışıq. Seul dünyanın ən təhlükəsiz şəhərlərindən biri hesab olunur. Ölkə əhalisinin 49%-ni ateistlər, 26%-ni xristianlıq, 23%-ni buddistlər, 2%-ni isə müxtəlif dinlərə sitayiş edən insanlar təşkil edir. Adının mənasına görə Seul paytaxt deməkdir və özünü idarə edən 25 rayona bölünmüşdür. Hər rayonun isə özünə məxsus xüsusiyyətləri var. Belə ki, rayonun biri sırf ticarət məkanlarından ibarətdirsə, digər rayon lokantalar, yeməkxanalar və gənclərin gecə həyatı üçün təşkil olunmuş gecə klubələrindən ibarətdir. Bir başqa rayon tarixi məkanları, muzeyləri əhatə edirsə, digəri universitetləri, ali təhsil ocaqlarının əhatəsindədir. 2015-ci ilin hesablanmasına əsasən əhalisi 10 milyon insandan ibarətdir ki, bu da ölkənin ümumi əhalisinin 19,1% deməkdir. Seul şəhəri ölkənin şimal-qərb tərəfində, Sarı dənizin yaxınlığında və Şimali Koreya Respublikasının sərhəddindən 24 kilometr aralıda yerləşir. Bu şəhər eyni zamanda ölkənin böyük siyasi, iqtisadi, mədəni mərkəzi və Şərqi Asiyanın ən aparıcı maliyyə mərkəzlərindən biridir. 1394-cü ildən Xanyan kimi tanınan bu mərkəzi şəhər bugün Seul adı ilə Koreya Respublikasının paytaxtıdır. Bu şəhərdə çoxlu yeməkxanalar, restoranlar, kinoteatr və mağazalar, həmçinin böyük yeraltı okeanarium fəaliyyət göstərir.
Paytaxt və onun ətraf rayonlarında 6 böyük park mövcuddur ki, bura 2005-ci ildə açılan Seul meşəsi də aiddir. Seul şəhərinin ətrafı boyu salınan meşə zolağı şəhəri çirklənməkdən qoruyur. Bundan başqa Seulda Lotte World, Seuland və Everland adlanan 3 böyük əyləncə parkı, Olimpiya stadionu, 2002-ci il Dünya Çempionu stadionu, şəhərin mərkəzindəki ictimai park, istirahət və əyləncə mərkəzləri də mövcuddur. Şəhər boyu 3 istiqamətdə gəmi restoranlar, çay tramvayları və çay taksiləri fəaliyyət göstərir. Seul şəhəri əsasən bir çox muzeyləri ilə məşhurdur. Bunlardan Milli Tarix Muzeyi, Hərbi Memorial, Milli və Müasir İncəsənət Muzeyi və Optik İllüziya Muzeyləri hər gün yüzlərlə qonağı qarşılayıb ula salır. Şəhər kənarlarında belə bir sıra parklar və muzeylər mövcuddur. Hal-hazırda biz Milli Tarix Muzeyinin qonağıyıq. Muzeyin xarici görünüşü artıq öz sözünü deyirdi. Metro stansiyasından ayrılan bir qol hər kəsi düz muzeyin qapısına gətirir. Muzeyin yerləşdiyi bina 13-cü əsrin əvvəllərinə aid qədim hanoklardan ibarətdir. Hamımızın Koreya seriallarından görüb tanıdığımız Koreya milli evləri 100 illər boyu yarımadada inkişaf etmiş ev mədəniyyətini vurğulayan memarlıq nümunələri və əsl sənət əsərləridir. Koreya milli evlərinin başlıca xüsusiyyəti evin onu əhatə edən təbiətlə uyğunlaşmaq qabiliyyəti və bu evdə yaşayanların təbiətin bir hissəsi kimi yaşamasını təmin etməsidir. Taxtadan hazırlanan, hər fəslə görə istilik və sərinləşmə sistemi ilə təmin olunmuş hanoklar tikilmə texnologiyasına görə dünyadakı ev texnologiyalarından öz möhkəmliyi ilə çox fərqlənir. Qədimdən qalma istilik sistemi metodu bugün müasir binalarda da tətbiq olunur. Muzeyin içərisinə girəndə sanki tarixi və əzəmətli bir məkana daxil olursan. Muzeydə Koreyanın 5000 illik tarixinə şahidlik edən əsərlər sərgilənir. Muzey hər bir qonağa Koreya tarixi və mədəniyyəti haqqında geniş məlumat almağa kömək edir. Bu muzey 1945-ci ildə yaradılmışdır. Gördüyünüz bu ərazi 1300-cü illərə aiddir. O dövrün imperatorlarının məhkəmə binaları. Arxeoloji qazıntılar Koreya yarımadasında hələ alt paleolit dövründə insanların yaşadığını bildirir. Milad təqvimindən əvvəl 2000-ci illərdə qədim Gojoson, yəni Joson hökmranlığının qurulması ilə başlayır möhtəşəm Koreya tarixi. Gojosonun Koreya yarımadasının şimalını və ətraf ərazilərini işğal edərək imperiyasını genişlətməyinə baxmayaraq, Çinin Han imperiyası ilə saysız müharibələri nəticəsində parçalandı. Bununla Koreyada Goguryeo, Baekje, Silla dövlətləri qurularaq 3 krallıq dövrü başladı. Tarixdə Goguryeo Çinlə ən çox müharibə aparmış krallıq olaraq tanınmışdı. Baekje Goguryeo'nun müharibələr apardığı müddət ərzində güclənib, öz ərazisini genişləndirərək mərkəzləşmiş bir dövlətə çevrildi. Silla isə yarımadanın cənub şərqində hökmranlıq etmiş, digər krallıqlardan uzaq və az inkişaf etmiş krallıq idi. Bütün bunlara baxmayaraq, daha sonra hər üç krallıq Goryeo krallığına tabi oldu. Goryeo krallığının sonlarında güclü hərbi qüvvəyə sahib olan General Le Songye kralı taxtdan yendirib, sonuncu krallıq olan möhtəşəm Joseon imperiyasının əsasını qoydu. Bu imperiya təxminən 500 il Koreyada hökmranlıq etmişdi.
Bugün Chuseok bayramıdır. Mən bu bayramın adının mənasını soruşanda, mahiyyətini soruşanda mənə belə açıqladılar ki, bu əcdadlarına təşəkkür etmək bayramıdır. Məhz bura gələn turistlər, bura gələn elə yerli əhali də, Koreyalılar özləri də mütləq böyük sevgilə milli geyimlərini geyinib əcdadlarını salamlayırlar. Koreya Milli Muzeyi paleolit dövründən tunç dövrünə qədər tarixi əks elətdirən, gözəl bir səfər üçün ziyarət edə biləcəyiniz ən maraqlı yerlərdən biridir. 3 mərtəbədən ibarət muzeydə qədim kitablar, əlyazmalar, müxtəlif yazı nümunələri, heykəltaraşlıq əsərləri, rəsm əsərləri, imperatorlara aid şəkillər, geyimlər, silahlar, aksesuarlar, bəzək əşyaları, gildən və keramikadan qablar, məişət əşyaları, Hanokların maketləri, milli qadın və kişi geyimləri olan hanboklar, Koreya mətbəxinə aid maketlər, müxtəlif dövrlərə aid imperatorların nəsil şəcərələri, hökmdarlara aid möhürlər və kral tacları nümayiş etdirilir. Burada gördüklərimiz adlar, kralların adlarıdır yazılı. Mesela burada yazılı Tae-chok, burada yazılı Chong, Tae-chok ve Se-chong. Se-chok, Koreya əlifbasını yaradan kralın adıdır ve en önemli kral hesab olunur. Koreya xalqı 7-8 min il əvvəl gil qablardan istifadə etməyə başlamışdı.
Üç krallıq dövrü rəssamlıqda olduğu kimi Koreyanın keramika tarixinin də başlanğıcı hesab olunur. Şilla krallığı dövründə keramika dizayn və rəng etibarilə çox sadə idi. Lakin krallıq dövrünün sonlarında Çinlə ticarət əlaqələrinin təsiri ilə yaşıl farfor texnikası qəbul edildi. Yaşıl farfor Goryeo dövründə Koreyaya məxsus bir şəkildə inkişaf etmiş, möhtəşəmliyi bütün dünyada tanınmışdı. Sonrakı dövrlərdə isə sadə və ağ rəngli Baekje və Chongba Baekje keramikası hazırlanmağa başlanmışdı. Koreya mətbəxini qısaca qida dəyəri çox, kalori nisbəti isə az olaraq düşünsək, daha düz olar. Yəni, ləzzətli olduğu qədər də sağlam mətbəxdir. Yarımada olduğuna görə dəniz məhsulları olduqca çox istehlak edilən Koreyada, keçmişdə tərəvəz yeməkləri daha tez-tez işlədilirdi. Amma bu vəziyyət artıq yerini ət və ət məhsullarının da bərabər ölçüdə istifadəsinə vermişdi. Mal əti, donuz əti, balıq əti və digər dəniz heyvanları nə qədər ləzzətlə yeyilsə də, toyuqdan hazırlanan qidalar daha çox sevilir. Tarixi özündə yaşadan bu sevimli məkandan ayrılıb yolumuza davam edərkən, maraqlı bir rəsim sərgisi ilə qarşılaşdı. Yeraltı keçiddə iki tərəfli olaraq sıralanmış bir-birindən maraqlı rəsim əsərləri diqqətimizi cəlb etdi. Sərgidə iştirak edən hər yaşda rəssamların işləri mövzu fərqliliyi ilə seçildiyi kimi, həyata baxış, düşüncə, janr baxımına görə də bir-birindən fərqlənirdi. Koreya rəsim sənətinin kökü Tunç dövründə cızıldığı fərziyə olunan qaya rəsimlərinə əsaslanır. Lakin həqiqi mənada rəsim sənətinin inkişafı Üç Krallıq dövründən sonra olmuşdu. Üç Krallıq dövrünə məxsus Qoguryeo xalqının güclü xarakterinin, məişət görüntülərini insanlara tanıdan Suryon, Punksok, Muyong, Saşin kimi Qoguryeo'nun kral qəbirlərində tapılan divar rəsm əsərləri sübut edir ki, Baekje krallığında zərif və estetik gözəlliyi olduqca yüksək olan bir rəsm sənəti inkişaf etmişdi. Bu üç krallığın dövrünün incəsənəti qarşılıqlı ahəng və vəhdət yaradaraq Koreya incəsənətinin təməlini qurmuşdu. Ənənəvi rəsimlər yağlı boya ilə çəkilən qərb üslubunda olan rəsimlərdən fərqli olaraq, kağız ya da ipək parça üzərində çəkilən sulu boya rəsimləri, rəngləri bütün təbiiliyi ilə özündə yaşadır. Koreyalılar tərəfindən çox sevilən xəttatlıq sənəti, tuşla rəsimdəki enerjini əks elətdirib, yaradıcı cizgilərin çəkildiyi və rəsimlərin əl yazları ilə tamamlandığı bir sənətdir. Kağız, fırça, tuş, aristokratların xəzinəsi adlandırılırdı. Koreya rəssamlıq sənətində miniatür rəsm əsərlərinin xüsusi yeri və mənası vardı. 1910-cu ildə Yaponiyanın işğalından sonra milli rəsm üslubları qərb yağlı boya texnikasının kölgəsində qalmağa başladı. 1945-ci ildə Koreyanın Yaponiya əsarətindən azad olması nəticəsində ənənəvi Koreya rəssamlığı yenidən canlanmağa başladı.
Ölkədə ən məşhur və ən sayılıb seçilən təhsil ocağı Seul Milli Universiteti, Koreya Universiteti və Yonsei Universitetidir. Koreyada təhsilə çox böyük önəm verilir. Hətta dərs vaxtı səhərdən axşama kimi davam edə bilir. Koreya əlifbasını yaradan hökmdar Sejongun xatirəsi bu gün də böyük sevgi və hörmətlə anılır. Gördüyünüz bu heykəl Koreya sərkərdəsi İsunşinin heykəlidir. Deyilənlərə görə Yaponiya ilə Koreya arasında olan müharibələrin birində bu sərkərdə 120 nəfər Yapon əsgəri ilə tək başına döyüşüb və onlara qalib gəlib. Cənubi Koreyada iki böyük aeroport mövcuddur ki, onlardan biri Incheon, digəri isə Gimpo aeroportudur. Incheon aeroportu ölkənin ən böyük aeroportudur. 2001-ci ilin martında Incheon aeroportunun açılışından sonra Gimpo aeroportu Tokyo və Şanxay reyslərindən başqa ancaq daxili reysləri həyata keçirir. Artıq Incheon-dan ayrılıb geriyə, vətənə dönürük. Gördüyümüz hər nə varsa, düşünürük ki, Koreya sevərlər üçün, evdə oturub dünyanı səyahətə çıxmaq istəyənlər üçün və ölkələrə aid maraqlı məlumatlar öyrənmək istəyənlər üçün gözəl bir töhfə olacaq.